Hər kəsə salam dostlar, mən Abdullah. Bu günlə qarşınızdayam. Bu videoda gördüyünüz kimi Oppo tokeni təqdim edəcəm. Bu video bu token nədir, nə dedir, nə şəhir, hamsı haqqında məlumat verməyə çalışdım. Videoçıdım kanalıma abunə olmağı bir dəm bəlmə və daha çox videolarla geri mənə sizə. Yorum ataraq bunu mənə bildirməyi yaddan çıxartmayın. Əgər bunların hamısı sizə keçəfidir. Görürsünüzmü dostlar, saytımızın ana səhifəsi bu şəkildə. Daha qaşbə bir səhifə açdı. Bu tokenin məqsədi dostlar özünün e, shopping platformasını yaratmaq və orada öz token ilə alış-veriş etmək olar dostlar. Yəni siz ora dollar yükləyirsiniz də, bunu token ilə alış-veriş edəcəksiz. Siz də orada sizə bonus verəcək dostlar. Tutaq 100 dolları bir blok token istəsəsiz, məsələn, 120 dolları o token alacaq və siz 120 dolları alış-veriş edə biləcəksiz. Bu da tokenin cazibəlik hədəflərindən biridir. Təbii ki, bunun içində ilk öncə dostlar öz işlərini addımbaşı getməliydi dostlar. Yəni birdən belə durub shopping platformasını yaradı bilməz. İlk öncə dostlar ən kontrat smart contract-dan da sonra böyük pul sələ istəyə bilməndir. Daha sonra, daha sonra ən axırda isə plat öz platforması elədib onu inkişaf etdirəcək. Keçə videosu. Yəni, Gördüyünüz kimi burada white paper var dostlarım. Siz white paper-ı oxuya bilərsiniz. White paper-ləri bu videodu göstəribsənsə 2 dəqiqəlik bir YouTube videosu da. Axı ki mən baxmadam dostlar, çünki həqiqətən ban olmaqdan və s. qorxuram. Amma siz istəsəz axırkı mən də baxa bilərsən bu videonu. Mənim izləmişəm və məlumatım var dostlar, amma siz də izləməyinizi tövsiyə edirəm. Burdan artıq çıxa bilərik dostlar. Burda x bölür çıxır. Burda copy contract deyilir. Kontrakt adresini kopyalaya bilərsiniz kimi. Kontrakt adresini kopyalayın deyib. Burdan OK basırıq dostlar və inzepo coinlə bunların kontrakt adresinə baxa bilərik dostlar. Po coin-də hər hansı token çıxdığı anda kontrakt nömrəsi görsənir və BSC scan-da da baxa bilərsiniz dostlar. BSC scan-a daxil oluruq. Hər kisindən bunların kontrakt adresini incələyirik dostlar. Daxil olundu. Bura gördüyünüz kimi adı çıxmayılırdı. O Po tokenin adını da qoyublar, ad veriblər artıq. E, burada daxil oldu. Gördüyünüz kimi bir nə qədər sayı var dostlar? Artıq sayı də tam dəqiq deyil. Toplamda 151 BNB lik likvid var 80.000 dollar dostlar və market cap-ı əndur 80000 dollardır. Çıxdığı nöqtədən çox böyük səvərdə olduğunu görə bilərsiniz dostlar. Yəni çıxdığı nöqtələri hardasa buralar götürürlər. Bir az arxaya gedib götür. Çox, çox arxaya. Gördüyünüz kimi çıxdı o nöqtədə bura dostlar belə bir baxanda burdan çıxıb və çox yüksək səvərdə o dönürlər. Haralardan qayıdacaq? Burdan qayıdıb və burdan qayıdıb həqiqətən yəngiri bizəcə bilərsiz. Burdan gədinə mərkəzi buraya yapışdırım dostlar. Bu adresi seçirəm və burdan artıb çıxa bilirəm PoCoin-lə. Gördüyünüz kimi burdan o PoToken-i seçəcəyəm. Daha sonra Burda 2276 holder olduğunu görürük. Həqiqətən 2276 holder çox yaxşı sayılır dostlar və 10.100 10.000 hadisə transaction var dostlar. Bu da bir e, holderin başına 5 transaction düşürsə çox vacibdir. Çünki hər transactionda pakəti də holderə pay verir, holder, yandırılır və s. Yəni bunları da nəzərə alsaq çox gözəl sayılır bu. Amburdan çıxa bilərəm dostlar və burada Abatto da haqqında məlumat verək. Race like and stars dostlar. Hər zaman qalxma potensialı olan bir coin olacaq və qiymətini hər zaman daha yüksəli yoxsa yuxarı çəkməyə çalışacaqlar. Burada gördüyünüz kimi Netstat deyə bunların videosuna baxa bilərsiniz, izlə bilərsiniz. Burada belə bir loqoları var. Aşağı inirəm dostlar burada vəzifələri haqqında məlumat verir ob-imizin. Bunların vəzifələri nədir, dostlar? Burada deyir ki, ob token gələcəkdəki xeyrliklərə görəcək, daha sonra özünə öz blockchain-ində dözəcək, öz altında yeni ido satışları eləyəcək üç və s. Ən bu gələcək hədəfləridir. Burada obonomics haqqında məlumat, token haqqında obonomics detallar. Maraqlı deyədi. Burada gördüyünüz 3% marketingə, 2% developmentə, 5% mitə, 70% yandırılır və 20% də public sale yarilib, dostlar. Burada bir-bir hamısını yazıblar. Kim baxa bilərsə. 3% marketing və development yaxşıdır dostlar, amma biraz daha artıq götürə bilərdilər də ümumiyyətlə. Burda buy taxdə dostlar 2, 3, 6 və 11% buy taxdə kəsirlər dostlar. Görürsüz ki, 2% likdə 1% birinə, 3% marketing və 5% də onun görüş və səsə digər işlər üçün dostlar, gələcəkdə borsa dəstləməsi və sərh üçün. Burda satan zaman da 11% ödəyirsiz. 1% yandırmağa, 1% hədiyyəyə, 2% likdə 4%, 3% və 3% partnership var dostlar. Burda gördüyünüz kimi bizə ops start start var. Nədir dostlar bu? bu bunları ruhət mətbələri kimi bir şeyləsə rənglər məbədəyiblər yəni adi təşkil elmə biraz məntiqli alın. Sizin ən azından yenilik görürük. Burada gördüyünüz kimi avqustun 21-də yaradılıb o prototipin white paper yaradılıb. Daha sonra sosial lansa keçib sentyabrda isə veb saytlarlı lans olub. Soft market keçib, video am keçilib, influencerla işbirliyi olunub. Sonra oktyabrda veb sayt düzəylənməsi. Bu dəqiq dekabr bitdi dostlar və yanvarə gəlib ə store məsələsə, daha sonra marketing başlayacaq. Create OPO token yeni market place eləcək. Burada founderin Enrik olduğunu görürsüz. Enrik haqqında məlumat almaq üçün burdan gecib oxuya bilərsiniz. Founderdir, əslində linkin profilində linki burada var. Girib baxa bilərsiniz. Aşağıya endirəm dostlar. Gördüyünüz kimi bizim CEO founder-lə Jay var, John var, Sizetto var, Anthony var dostlar. Girib baxa bilərsiz. Burada partnerliyiçlər var. Alex var, Zenith Shadow var, Ovation Product var. Yəni hamısı burada dostlar. Suallarınız varsa girib bilərsiniz. Marketing ilə və bu ilə dostlar. Aşağıya endirəm. Burada million market cap Şirkətlərin bunların market capları haqqında məlumat verib. Burada bir daha göstər, bunun nə dərəcəli haqqında məlumatıgicib oxuya bilərsiz. 1 milyon market cap çatacaqlar yaxın gələcəkdə. Hədəflərindən biri də budur dostlar. Mid and Grid var dostlar. Burada bu token Mid and Grid, yəni özlərinin Zoom kimi bir yerdə birləşib özü, yəni yeni satıcılar, yeni al alıcılar üçün toplantı vəsait keçirməyidir. Burada bir çox ölkədə yeni ya, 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 ya inkişafı yayılacağını deyir. Burada gələcəkdəki hədəfləri Oppo tokenlən gördüyünüz kimi burada belə bir э dizaynlər var deyən bu koftalardan və sər hamsı o poto tokenləcəcək, biri binzəyə bilərsiniz. Bunların onlayn multistore var, dostlar, onlayn olaraq satışı həyata keçirəcəklər. Bir növ dostlar, Amazon kimi e-Bakın və sər. Bunların akademiyası da açılır. Akademiyada kriptovalyuta dəstərləri vəsaitə verəcəklər. Bunlar da hamsı akademiyanın hədəflərindən biridir. Burada NFT marketplace var, gördünüz kimi, yəni özlərin NFT-lər çıxacaq o poto tokenə, dostlar. Bu da NFT-lər NFT çox dəyərli olacağını düşünürəm. Aşağına mobil app var, dostlar, gördünüz ki, bayaqdan söhbət etdim mobil app bunun üzərindədir, yəni satışlar əsər ham səhətə keçəcəyik burda da məlumatlar var Əgər siz də sizə baxıb oquya bilərsiz bir, bir bütün məlumatları dostlar. İnfluenserlərə reklam verəcəklər. Bu platforma influencer-lara da alışlar və saçdan videosu tək basacaq. Burada white paper var, donat not də white paperını oxuya bilərsiz dostlar. İndi əgər sizə indirə də bilərsiz. Burada general və Opotoken haqqında suallar var. Girib hamısını oxuya bilərsiz bir-bir. Çünki -bir. bütün sualları veriblər dostlar və hamısına açıq ardınca cavablarını veriblər. Əgər sizə də türk dilinə çevirib oxuya bilərsiniz. Burada sosial media hesabları var. Daxil olum Twitter hesablarına. Burada Opotokenin roadmapləri var. Dəyildim ki, videoda baxmırıq, burdan da oxuya bilərsiniz mizmin vəsaili hamsaqında ümumiyyətlə qəşəng dizayn olmuşdur mətbəti. Yəni dizaynı mən bəyəndim həqiqətən. Ümumiyyətlə adminlər də bunun üzərində işləyirlər dostlar. Məsələn mən çox red kreator görmüşəm ki, Gmail-ə cavab verən adamlardır, amma bu adminlər həqiqətən Gmail-ə anında cavab verirlər və mən bunlara Gmail üzərindən əlaqələşmə ilə keçdim. 0 linkli təqibçilər 13.500 nəfər təqibçi, 243 postları var dostlar. Mən də postu layiqatdıram like 200 ə 13 13500 endə qaldısa postda dəşmin edirsə üçün mən takip atıram. Və burada good bye 2021, hello 2022 var dostlar. 31 dekabr axşam atıblar. Burada la amma keçirdiblər new year celebration, yəni yeni il olaraq amma və hədiyyə pul palitlərlə dostlar. Burada da jibox-a bilərsiz. Ayır maraqlı gəlsə. Like atıram mən son postlarımın aşağıındırəm. Burada Crypto Cat Games bunları paylaşıb dostlar gördüyünüz çünki 188.000 takipçi bir nəfər. Bunların videosunu paylaşıb ə, səhəlində və Ertizl səhnə vəsifə baxanda normal video olduğunu görürük. Aşağı yanırəm dostlar başqa suallar da məncə heçin şey normal normal yerindədir. E, başqa nə dostlar məncə heçin danışılmaz, heç nə qalmadı. Bir dənə Telegram hesablanı göstərməliyəm. Telegram hesablarına daxil olan burdan çıxıram artıq. Telegram hesabına daxılam 14.000 Ə, 356 nəfər olduğunu görürəm Telegram hesablarında. Telegram hesablarına qoşuldum dostlar. I am həmən deyirəm və artıq mən burdan keçidə bildim və sualların məsələsində soruşub əzələyirəm. Hello deyirəm dostlar. Bu qədər sadə bir keşdət bu elədir. Burada celebrate meet and greet gördünüz kimi Chen Kamwoodla belə bir am keçid edəcəklər. Əgər maraqlıdsa girib qoşula bilərsəniz bunlara. Bu günü bu qədər dostlar. Kanalıma abunə olma, videonu bənmə, daha çox təsvirləncəyəmən istəyisənsə, yorum atara bunu mən bildirməyi yaddan çıxartmayın. Gələn videoda görüşdə. Sağ, samatdan gözləyirəm. Baxın. Então...